Biz başladık ve tamaşaçılar yeni hafta, yeni iş günü ve ekran karşısında bizi bu güzel, yağmurlu, yağışlı bir payız akşamı izleyen tamaşaçılarımıza hamısına, her birinize güzel efalıya diledik ve eminim ki bugünkü verişimizden de çok güzel zevk alacaksınız çünkü çok güzel qonaqlar gelipler ve böylelikle güzel sənətkar Mənzurə Musayeva, hoş gelmişsiniz. Mənzurə xanım her zaman kimin öz duet ortağı Mirələ Mürsəlli ile gelip. Çok sağ olun, var olun, akşamınız xeyir olsun. Akşamınız xeyir. Gözəlsiz həmişəki kimin? Doğrudan. Maşallah. Arzu Mirzeyevə, Arzu əzizim, xoş gəlmisən, necəsən? Çox sağ olun, təşəkkür edirəm. Yaxşıyam, siz necəsiniz? Yaxşı, çox sağ ol. Ümumiyyətlə, sən uzaqdan da bugün gördüm, dedim nə qədər gözəl libas falan. Yəni, sən onsuz da boyun buxunun, sən nə qədərdir boyun? 1.70. 1.75? 1.70. 1.70. 1.70. Hadi biraz da topuq, qablıq falan. Yəni, olur, 1.80. Olur, yəni... 1.80. 1.80'e yakın olur, maşallah olsun. Demek bir konağımız da var, yolda tıxarışda da. Mənzurə xanım, bir fəsilə oldu da, bir xeyli uzun bir de sizinle görüşmədik. Sərdim, Mirələm de bir salamlaşsın tamaşçılarımızdan. Hər vaxtınız xeyir olsun, mən də salamlayıram bizi izleyen hər kəsi. Günümüz uğurlu olsun, izləsinlər, inşallah yaxşı olar. Əla. Mənzurə Musayevanın həyatında nə baş verir? Başladıq. Vaxtımız gəlir. Yox, həyatında nə baş verir? Həyatımda heç nə baş verir? Əməliyyat niyə gözəlləşir? Nə baş vermir də, o nədirsə o bəlli olmadı. Amma biraz üz gözümə əl gəzdirmişəm. Aha. Mən yoxda yani ki, həkimlər gəzdirmişəm deyəndə biraz yaxşı çıxmır. Amma ki, əməliyyatım mənə gəlir, yaxşı alınır. Özünüzü necə hiss edirsiniz? Özümü gözəl, super, qəşəng. Bəzi bir o adam özünə kompleks elədiyi şeylər yoxdur üzümdə. 10 il cavanlaşmışsınız. Doğrudan. 15 il, bəlkə də. Hazı? Mənzurə xanımı sən yaxından, yaxınıncı da başdan görmüşdün? El məclisində görmüşdün. Görmüşdün? Ha. Çox gözəldi, həmişə kimi. Çox, çox. Mənzurə xanım həmişə gözəl olub. Amma bunu belə də saxlamaq, belə... Bəli. Ve Mənzurə Musayevanın hayatında ne değişti? Hala değişmiyor. Miri, Miri, Miri ile duet okudu da. Yok, Miri dueti var idi da. Təzə duetler ne var? Təzə duetlerimiz var ama hala bugün hazır değil. Mənzurə xanım, doğru hayatınıza özünüzü necə bir xanım kimi, necə xoşbəxt edirsiniz indi? Valla, mən nə bilim, mən xoşbəxtəm zaten, həmişə xoşbəxtəm. Qarşı tərəf, ex-cinsi nümayəndələri sizə hansısa komplimentlərdə və yaxud da ki, gözəl sözlərdə... Neyse, onlardan vaz keçirəm, çox deyirlər. Amma iş edirsiniz də, ha? Mən vaz keçirəm. Niyə? Söz boşdur. Nə bilim, nəsə elə bilirəm ki, söz boşdur. Mənə elə gəlir. Yəni, mənə deyirlər, bəlkəm birdir şans verir belə. Bəlkəm yaxşı olar, amma mən heç kimə yaxın buraxmıram. Bir kişi əgər danışırsa, çox. Nə bilim. Deyir, mən də nə bilim. Nə bilim. Heç inamam yoxdur da mənə elə gəlir. Mən düşünürəm ki, sizə olan etiraf məsəl üçün də, bundan sonra bir sənət ki, evləriniz var, maşınlarınız var, var dövlət, yəni maddi durumunuz yerindədir, sizin ehtiyacınız yoxdur heç nə. Amma təbii ki, yanınızda elə bir insan olmalıdır ki, həyatınızı, ömrünüzü paylaşacaq bir ömür gün yoldaşı, həyat yoldaşı, dost. Etibarlı bir insan. Etibarlı bir insan. Amma mən inanmıram ki, belə deyək də, belə maddi durumu, necə olmalıdır o insanın maddi durumu? Orta. Orta? Deyirsən, laf belə olsun. Yo, mən işə demirəm. Məsələn də. Yo, yəni belə istəmirəm heç vaxt şey. Heç istəmirəm. Maddi, özünü saxlaya bilsin, dolandıra bilsin. Məndən narahat olmasın. Bəs nə olmalıdır? Hansı keyfiyyətlər daşımalıdır? Keyf təbii ki, deyir, sadiq olmalıdır, düz olmalıdır. Mən bir dənə neynirsən ilə düz ol. Mənə düz danış, yalanını tutmalı deyiləm. Bir dəfə yalan tutsa sizdə bir... Yalan danışdı. Bir dəfə oldu, bitcə. Getdi də, getdi də. Bir ömür boyu o insana zəhləm gedər elə belə. Yalan danışmaq nəyə lazım deyil? Ölürsən, düzünü öl də. Düz demirəm. Ölmək lazımdır bu həyatda, hamımız öləcək. Amma düzünə ölmək hamıdan yaxşıdır. Bax, iş budur. Xoşuma gəlir, gəlsin. Gəlmir, sağ ol. Ümumiyyətlə, ehtiyacınız var mı ömür gün yoldaşına? Heç kimə, heç kimə ehtiyacım yoxdur. Yəni, lazımdır... Qəşəng öz həyatımı sürürəm. Nə lazımdır mənə? Dolana bilirəm. Xalq biraz
sevir məni. Mən bir dənə o lazımdır. Mən başqa bu dünyada heç nə lazım deyil. Qızım var, balaca pulu, nəvəm var. Allah sapasın, Allah qorusun. Nə lazımdır mı? Qardaş var, bacı var, anam var. Dar günümdə kömək olurlar. Məsələn, bir nəsə çatmayanda, ya səhhətimdə bir problem olanda. Amma siz həmişə səmimi bir insan olmasınız. Mən sizin bu səmiyyətinizdən istifadə etmək istəmirəm, əstəxir ola. İstəməsəz cavab verməlisiniz. Qəlbinizdə, belə deyək də, nəzərinizdə son dönəmdə, son illər ərzində deyim, son dönəm tam yox. Elə bir insan olub ki, sizə, məsələn, ömrünü sizinlə paylaşmağı təklif etsəydi, inkar etməzdiniz. Olub mu belə bir sizin xəyalınızda, ruhunuzda? Demirəm, çox olub, amma mən ona şans verməmişəm. Həlbəttə olsa... Yox, sizə amma itiraf eləməyib. Sizə itiraf eləməyib. Hə, eləməyib. Yox, sizə heç nə deməyib. Amma siz nəzərdiniz ki, belə bir insan olsaydı, olub belə bir adam. Yox. Yox hələ. Aydın da. Hürmət tamaşaçılar, Arzu xanım, mən Arzu ilə görüşəndə, belə deyək də, biz birbirimizə biraz daha çox yaxınıq nəyə görə? Çünki Arzu mən illərlə tanıyıram. Hər gündə, hər dəfə də görəndə, belə deyək də, o qıda yaraşırsan ki səhnəyə. İndi təbii ki, ifadə tərzin filan bunlar öz yerində, amma səhnə gözəlliyi sevir, gözəl görünməyi sevir. Sən də çox yaraşırsan səhnəyə. Zaman, vaxt olacaq, söhbətlərimiz amma ifalara başlayaq. Məzrə xanım, sizin duetinizdən başlayaq. Gəlsin duet.
siz değerli sənətkar Ardaş Ağayevin imzalı nəğmələrindəndir. Ama bir sizin oxuduğunuz da toyların əksəriyyəti köhnə kasetlər var idi. Əminəm ki, nə qədər yüzlərlə xanımlar evdən köçəndə sizin idarə etdiyiniz o toylarda o toy kasetlərində o nəğmə ilə evdən çıxıblar. Bəli, hə? Evdən çıxıblar. Sonra mənim yarım gözlər mahnısı ilə evdən çıxıblar. Oğlan evi, qız evinin arxasıcə gedəndə yarım gözlər mənim mahnısı ilə. Sonra dünya sevənlərindir mahnısı ilə. Dolanın başına. A, dolanın başına. Dolanın başına. Mahnılarım çoxdur. Darıxırsınız o toylar üçün? Yo, indi də var da toylar. Yox, nə bilim, elə deyirəm ki, o toylarda bir başqa bir nəsə var idi. Bilmirəm, mənə elə gəlir. Mən çox sevirdim əvvəlki Ababada olan toyları. İndi təbii ki, o yoxdur. Bilirsiniz, o vaxt çox oxuyurdu. Daha müasirdir. Amma orada elə ki, daha səmimiyyət çox idi. Bilmirəm, nə qəribə bir şey, bir aura var idi. Hətta o gəlinlik belə maşının üzərindəki. Balaca kukla. Balaca kukla. Həm də oxumaqlar var idi. Gündüz 12-dən gecə 2-yə qədər oxuyu. Toy bax elə. Fonoqram var idi ki. Necə hərdən indi özüm fikirləşəndə deyirəm enerjiyə bax. Nə qədər biz oxuyurduq. Bir saat yalandan bəhanə eləyirdik ki, oturaq çörək yeyək. Onu da tez gəlirdilər ki, durun da, durun, durun. Bir təhər yalandan güya yeyirik də, yalandan. Qızlara deyirdim, az başınızı qarışdırın, yalandan güya yeyirsin. Bir heç olsa saat yarım oturaq da. Nə qədər insan oxuyar, oxuyar. Nə bilim, valla o... İnşallah devam edirik bu mövzuna bir gün. Hörmətli tamaşaçılar, bir qonağım da var. Hələ ki onunla tanış olacağım indi. Çünki ilk dəfədir qonağımızdır. Ülkər Sultan, xoş gəlmişsiniz. Sizdə mikrofon yoxdur. Aha, biz mikrofon təqdim edirik qonağımıza. Belə şey yoxdur. Belə şey yoxdur Mənzura xanım. Belə şey yoxdur. Hadi gəlin çatsın da. Çatın ona görə. Gəlin ki, bu qonaq belədir. Kökəlmi səni? Bu qədər diyata Mənzura xanım. Mən seni hiç görməmişim. İlk dəfə diyata görürəm ama. Bunu arıq görmüşəm mən. Mənzura xanım. Kimi stresi salmaq istəyirsənsə, deyilə kökəlmişəm. Ay, bunun əlində diki vur, iki o saat arıqlasın. Siz tanışsınız. Ülkə xanım, salamlıyor tamaşaçılarımızı. Hər birinizi, bizi izləyən bütün tamaşaçılarımızı mən də salamlayıram. Dəvətiniz üçün minnətdaram, əlbəttə. Sizləri də salamlayıram. Mənzura xanımı neçə ili tanıyırsınız? Artıq 7 il var. 7 il var ki, Mənzura xanım. Neçə vaxtı görmürdünüz ki, deyirsiniz kökəlmişsiniz? Çoxdan görmürəm. Biz axırıncı dəfə bir dövlət tədbirində bərabər idik. Bəli, yanardağdaydı deyəsən. Hamısını yaxşı tanıyırıq. Hamını tanıyırıq. Hoş gəldiniz Ülkə xanım. Bir azdan danışacaq, tanış olacaq sizinlə. Arzu, gəl əzim bura. İndi bir nəğmə olacaq ki, Allah qəni-qəni rəhmət eləsin. Dəyərli sənətkar Baloğlan Əşrəfovun ifasında. Mən çox sevmişəm tamaşaçılarımızı. Yəni, onun sizdə. Yəni, onun imzalı nəğmələridir. Hamısı, Baloğlan Əşrəfovun ümumiyyətlə mahnıları hamısı imzalıdır. Və avazındakı o əhəngi təkrar etmək mümkün deyil. Sən oxuyacağın indi mahnını gənclər arasında oxuyanlar olub. Mən görmüşəm, izləyirəm, həmin o baxmışam da. Mahnı ümumiyyətlə elə bir janrdadır ki, o stil, orijinal stil təbii ki, o könlümüzdə taxt qurub. Mən də yeni bir tərzdə, yeni aranjmanda ifa eləmişəm və çox da sevərək ifa eləmişəm və çox da gözəl ifa eləmişəm. Reaksiyalar necə oldu? Necə? Reaksiyalar necə oldu? Reaksiyalar, mən məsələn, insanların reaksiyalarına baxdım, o qədər mənə pis təsir elədi ki, sosial şəbəkələrdə paylaşıldı və müqayisə olundu. Baloğlan Əşrəfovun ifası ilə mənim ifam. Yəni, mənə bir şey çatmır ki, insanlar necə, məsələn, müqayisə eləyə bilərlər. Mən heç vaxt deməmişəm ki, mən Baloğlan Əşrəfovdan çox gözəl oxumuşam və yaxud da heç vaxt iddia eləməmişəm. Yəni, onun möhürünü hamı, hər kəs çox gözəl bilir ki, Baloğlan müəllim vurub. Amma ki, mən də özümə görə öz tərzimdə ifa eləmişəm və... Özümə görə çox gözəl ifa eləmişəm. Bir məqam var, Mənzurə xanım da bunu inkar eləməz yəqin ki, hətta o əvvəllər oxunan nəğməni siz oxuduzu yarım məndə yarısın, o bizim qəlbimizə orijinal versiyada həkk olunur. Bəli, İstərsə məsələn, şuur altı o orijinal versiya ilə müqayisə edirsən də onu, istər özünə asıl deyil. Amma belə deyək də, bir sənətkar əgər imzalı nəğmə Ömür Villa oxuyubsa, onu müqayisə etmək artıq məncə... Əlbəttə ki, onu müqayisə etmək lazım deyil. Mən müqayisə etsəm, yəni nə qədər... Sadəcə olaraq o qədər belə pis rəylər yazıblar ki, yəni insanların qəlbinin bu qədər kirli olduğunu mən bilməzdim. Yəni ən azından xeyirli olsun deyə bilmirsinizsə, yəni heç nə yazmayın da, o pis rəylərinizi belə yazmayın.
Məncə lazım deyil belə ənçinin şeylər. Yəni insanı ruhdan salmağa çalışırlar, düzdür, belə müqayisələrlə, belə sözlərlə. Amma heç vaxt ruhdan düşməyəcəm. Ailəsindən hələ... salamlayıram buradan gözəl ailəsini, sənətkarımızı. Mən də salamlayıram. Oğlanları... Bu barədə menecerlərim danışıblar. Bəli, yəni mən özüm... İcazəsini falan alıblar. Bəli. Ay, mən maraqlı gəldi, bir oxu. Oxuyum. Mən çox sevirəm, əzbər bilirəm o mahnının sözlərini. Mən də çox sevərək paylaşmışam və çox sevdiyim bir mahnıdır. Bəli. Və layihə rəhbəri də Balkandır. Buradan təşəkkür edirəm ona da. Mən iki nəğməni, bütün mahnılar gözəldir. Allah qəni qəni rəhmət eləsin. Bir əllərim əlinə dəymir nə vaxtı, bir də bu mahnı. Başqa bir mahnısı da var, onu da ifa eləmişəm. Elə bu bəyənməyənlərin açıq. Ay, sağ ol, buyurun. Oxuyum. Mahnı, belə deyək də, təbii ki, daha müasir versiyadadır, tamam başqa lirikadır, lirikanı sən dəyişmirsən, müasir versiyada etmirsən. Necədir sualını mənə soruşmayınan, çünki belə deyək də, müqayisə etməyəcəm. Yox, müqayisəyə geri demirəm. Amma bugünkü bizim son dönəmdə Mənzurə xanım eşitdiyimiz nəğmələr ki, var, bir ritm var, belə. Belə interesli, maraqlı bir, çox maraqlı bir ritm var. Belə deyirlər, ha. Toya gələndə hamısı ondan oxuyur. Və sonra deyirəm də, yəni bilirsiniz necə? Hamısı, toyda oynama lazım. Yox, yox, o bir də ritim var ki, hansı ki, onu təbliğ etməkdənsə, mənə elə gəlir ki, daha müasir görünən belə bir sənəçi bunu oxusa, bilmək, zövqlər müxtəlifdir, heç kim qınamıram. Və bir insan bir işi görürsə, xoşbəxt olursa, onu qınamaq olmaz. Və ona da demək olmaz ki, sən mənim zövqümlə davran. Bu, tamamilə bunu əleyhinəyəm. Sevilirlər. O tərz ifa eləyən müğənnilərin də öz kütləsi var. Bəli, nə qədər insanlar baxırlar. Bəli, onları da o mahnılarla qəbul eləyib sevirlər. İl məclislərinə dəvət edirlər. Məndən soruşsam, mən bu tərzi daha çox sevirəm. Mən bir aparıcı kimi, bir tamaşaçı kimi. Belə. Təşəkkür edirəm. Gözəl alınıb, uğurlu olsun. Qısa fasilə.
Teşekkür ederim. Təbrik ederim sizi. Güzel bir klipte hazırlanmışsınız. Tabii ki Təhminə və Zaur filmi bu efsanevi film her birimizin kalbine yer edib. Ve her birimizin, ümumiyyətlə filmde olan bütün soundtracklar hittir. Ve efsanevi bu ifa, değerli sənətkarın ifasında. Ve özünüzü məxsus, neden bu kadar çetin bir nəğməyə müraciət eləmişsiniz? Mən maraqlı oldu İlker Hanım. Bu ünvanlı mı oxunub bu mahnı? Tarçının belini. Dedim de, böyle böyle olabilmez. Bəli. Elvida dediniz yani. Elvida, belə deyim, sözüyle artık neyse yekunlaştırırsan, neyse nöqtə koyursan. Ve bunu da eğer biz bugün sənətdə isə, sənətçi isə, bunu da belə deyim, ekranlaştırırıq. Belə bildirik hislərimizi. Düzdür, çətin nəğmə idi. Deyə bilmədiyiniz sözleri mahnı ilə çatdırırsınız. Məncə də. Ve bununla da bitir her şey. Bitti mi? Bitti. Maraqlıdır. Aslında indi insan çok büyük duygu besleyende duygusunu ifade etmeye çetinlik çekir. Yine siz mahnıda ifade edebilmişsinizsə demek ki o kadar da dərin olmayıb. Məncə bitmez. Gələr barışar. Mən sonra gələndən sonra ürəyi yumşalacaq. Bitmez. Her zaman bitti deyirlər, sonra görürsən ki... Hak dünyasına qovuşubsa. Allah rəhmət eləsin. Hə, o başqa söhbətdir. Allah rəhmət eləsin. Elədir de oradan. Ümumiyyətlə. Yani gedənlər hər cürə gedir də. Yo, yo, yo. Sən burada düzün danışkinəm. Biri var doğrudan da haq dünyası. Biri var sən göndərirsən haq dünyasını. Yəni demək ki, mənim üçün mənlə yoxdur da. Yani, ha, o başqa. Mənlə də yəni yox. Dedim bəlkə küsürlər barışsınlar. Vəli, elə deyil. Yəni amma... maraqlıydı. Teşekkür ederim. Mesut Hanım. Bəli. Elə ifadan getdi söhbət. Sən də yuxuma gəl dedin. İndi sən də yuxuda qaldı. O, bari bir yox, mövzu var idi. Həmin ki mövzu davam edirdi. Sən bir gözəl etirafların olmuşsaq mənim sərverişimdir. Bəli, əlbəttə ki. Elə davam edirdi. Aa, ne güzel. Bilirəm ki, bugündən sən böyük dəstəkçin elə həmin o insandır. Bəli. Allah xoşbəxt eləsin. Mənzura xanım, siz hansı nəğmənizdə o belə o deyir yaşanmış kimi danışdınız? O kadar güzel. Bəli, bəli. Herkesin həyatında olub da. Yox, hansı mahnınızla göndərmişsiniz ona? Mən mahnım, amma mənim mahnım elə bir mahnım olmayıb. Hamısı deyib gəl. Gəl deyib. Gəldimişəm. Hər zaman mənim ürəyim sənsən. Yerdə göydə bilsin. Çəmənin ətəyində yarım gözləyir. Ona görə bugünkü gün tənha qalmışsınız. Hə? O qədər. O da bunlar da düz deyir. Yəni ki, ola bilsin, mən başqa cür baxıram. Onun gözləri başqa cür. Siz necə baxırsınız, onlar necə baxır? Onlar düzgün baxırlar. Necə də? Yəni ki, o dərəcədə ola bilsin, mən fikirləşməmişəm də. Amma bunlar düzgün fikirləşirlər, düzgün yoldadılar, belə deyək də. Mən özümü o dərəcədə də, yəni... Düzgün yol seçdiyimə inanmıram. Yani gəl demək lazım deyil de, gəl demək lazım deyil. Hər zaman get deməlisən ki o səndən bərk yapışsın. Gəl dedikcə qaçır. Olmaz da belə. Sən gəl deyib əzizlədikcə sən onun yanında rahat olmalısın. Amma əsli belə deyil. Görür o sənə, sən ona gəl deyirsən o da qaçır. Ona görə mən xanımları alqışlayıram. Nerede nasıl? Maraqlıdır. Əslində fərqli üç xanım var qarşımda. Mürsəl də dayanıb, nəyələn də qalıb belə, nə danışaq, nə niyə, siz necə kürəşirsiniz? Nə bilim, indi hər hənin öz fikri var, amma ayrılıq olmasa yaxşı olar düşünürəm. Hər zaman bir yerdə olsunlar, sevsinlər, sevilsinlər inşallah. Nə deyim? Amma xanımlarda qəribə bir reaksiya olur da, yəni bir qırılma nöqtəsi olanda, hansısa bir həyatının gedişatında, o insana özünü daha da çox sübut etmək üçün və yaxud da ki, öz dəyərini daha gec anlayır, anlayır ki, tamam başqa bir təsir altında öz dəyərini görməyib, özünü hiss etməyib, kim olduğunu, yəni, doğru mu söylüyorum? Və sanki Allahın verdiyi bir güc ilə Allah Taala hər birimizə, belə o gücü bəxş edir. Bəli. Mən düşünürəm ki, hansısa bir bəndənin yenə də vasitəsilə olarsa, vasitəçi olur o insan. Bəli. İndi bir o qədər var ki, xanımlarımız ki, bəylər tərəfindən xoşbəxt olublar. Amma məhz belə ayaq üzərində güclü dayanan xanımlar falan mənə elə gəlir, bu mənim şəxsim fikrim. Məsələn, Ürkər xanım dedi ki, söylədim və mən biləm ki, sizin ümumiyyətlə iş dünyasında elə təqdim etdilər ki, mənə yəni bu işdən başqa əslində Mənzura xanım da söylədi bizim sayəsində işləriniz Mənzura xanım bəli olub. Bəli, bilir.
Biz mərkəzlərdə hamı yanında olmuşuq. Özü də dəyərli xanımdır. Bizi nə zaman, yəni mənə nə zaman müraciət edib, mən ülkədə hamı yanında olmuşuq. Elə. Yəni bəyənirəm onu. Bəli. Bir siz nə qədər fasilə verdiniz? Özünüzü unutma vaxtınız oldu mu sizin? Sonra döndünüz nəğmə oxumağa başladınız. Hansı dövrdən sonra başladınız oxumağa? Mən bunları çox açıqlamaq əslində istəmirəm, aha, amma sadəcə bu mahnı, bəli, bu mahnı ilə deyə bilərəm ki, bununla da yekunu, yəni nöqtə qoyuldu. Sadəcə bu oldu. Aa, siz neçə il bundan öncə başlamışsınız oxumağa? Oxumağa sadəcə 3 ildir, yeni başlamışam. Düzdür, musiqi təhsilim olub. Yəni münasibət bitəndən sonra mı oxumağa başlamışsınız? Deyirəm, nə onu deyirəm. Mən bəs soruşdum o da axı. 3 il bundan öncə başladınız oxumağa. Bəli, bəli. Aydındır. Həm təsəlli kimi, həm də mesaj göndərmək kimi. O zamanlar hansısa bir deyək də ayrılıq və barışıqlar var idisa, son bu mahnıdan öncə bitdi. Bitdikdən sonra da arxasınca deyiləcək bir kəlmə söz var. O da hansı sözdür? Əlvida. Bir də bir sənətçi xanımla çox maraqlı söhbətim olmuşdu. Adını söyləməyəcəm. Elib ki, səhnədən gedib uzaqlaşmışdı. Mənə deyirdi ki, səhnəyə çıxma falan, amma sənətçidir ya. Mən deyir, fasilə verdim. Bir də gördüm, mənim yanımda sənətçi xanımlara baxır, sənətçi xanımlarına maraqlanır, sənətçi. Mən onda başa düşdüm ki, nə qədər böyük bir səhv etmişəm. Amma zaman da bir xeyli keçmişdi. Mövzular, talihlər, hikayələr fərqlidir. Bizim neçə dəqiqəmiz var? Məsələ xanımın, siz duet oxuyacaqsınız, yani. Növbəti fanınızı eşidək, sonra birdən zamanımız çatmaz. Buyurun.
Teşekkür ederim. Çok sağ olun. Bu yaxşı sevgidir ama. Hə? Bu sevgini bilmem bilin bir de sen. Evet, Orhan, ne Heç kim bilmez. Böyle deyim, toylara gitmek için duet oxumaq falan bunlar ham ekseriyyatı duet oxuyor. Size ne kazandırır? Bizde yani... Böyle yaxşı bir reliş oldu mu? Bəli, oldu, bəli. Yani, yeni nəfəs oldu da elə bilə? Bəli, yeni nəfəs, yani yeni mahnılarımız. Mən elə gəlir ki... Çünkü duet oxuyan, şey... oxumaq olmayıb da sizde, duet ortağınız olmayıb. Səyyad idi rəhmətli. Səyyad bir de Zakir Əliyevlə bir dənə duetimiz var idi. Bəli. Ha, ama indi Miri ile bilsen necə, Tanalis eyni oxuyuruq deyə. Məsələn, toyda da eyni oxuyuruq, diyanmaq yoxdur. Siz onu ancaq Mirələmlə gedirsiniz toya? Mirələmlə gedirəm, ama tək istəyəndə onu da tək istəyəndə gedir, mən də tək istəyəndə gedirəm. Yəni yaxşı olur. Ama bir ansamblla belə bir gedəndə super olur. Mirələmin ses sənəti, gözəl sənəti var. Sizdən də dəstək gəldi. Təbii ki, biz də sizin sayənizi demək olar. Mən Mirələm, sizin sayənizi danışam. Yəni uğurlu olsun, davamlı. Hörmətli tamaşaçılar, qısaca sponsorlarımız haqqında danışım. Kontakt, doğum, ümumiyyətlə alış şərtlərini dəyişdi. İndi endirimli qiyməti də hissə-hissə ödəyə bilərsiniz. İstədiyiniz məhsulun nağd alışı 50% də yendirimlə alın. Düz 24 ayda bölüb hissəli ödəyin. Özü də faizsiz. Və qeyd edək ki, bu təklif oktyabrın 31-nə qədər keçərlidir. Sonunda isə kontaktın şeş qoşasına qoşulub sürprizdən mənzil qazanmaq şansınız da olacaq. Odur ki, bunu dəyərləndirin. Ətraflı ulduz 60-60 və kontakt.saytdan bütün məlumatları əldə edə bilərsiniz. Ovqat isə xüsusi sponsorumuzdur və Lerikdən gələn xamaldan hazırlanan kalbasa növləridir. 150-dən çox çeşidi var. Heç bir tərkibində qatqı yoxdur. Yalnız tərkibində kəri yaxından istifadə olunub. Düşünürəm ki, alıcılar da yəni nazik çoxdur. Ona görə də marketlərdə savaşanda əksər vaxtlarda Ovqatın məhsullarının alıcısı çox olduğundan yəni qalmır. Və halal sürənin bəzəyidir. Və mən istərdim ki, sizə Frospan haqqında məlumat verim. Özkürək sizi narahat edirsə, Frospan üçün vaxt gəldi və Frospan özkürəkdən xilas edir, BQM-i durulaşdırır, iltihabı aradan qaldırır, bronxları genişləndirir, orijinal Almanya istisaldır və dərman vasitəsidir. Frospan kompotlu həyata geri dönüş, əks təsirlər də ola bilər və həkiminizlə də məsləhətləşin. Odur ki, həkimlə məsləhətləşmədən almayın, amma yəni özkürək ilə bağlı kimi problemi varsa dəyərləndirə bilər bu məlumatı. Oftalmoloq cərrah bizim peşəkar sevilən doktorumuz Cahid Şahbazov, 20 ildən çox təcrübə sahib olan sevilən doktorumuz sabah verilişimizdə qonaqdır. Əvvəla bunu söyləyim. Və əminəm ki, flakla bağlı nə qədər sual sizi maraqlandırırsa, o sualların ətrafında danışacağıq. Çünki hər gün mənə o qədər soruşurlar və həkim həmkarlarımız da zəng vurur doktor. Deyilir ki, nənə, hocanın əllərinə sağlıq, yəni olub da Türkiyədə də zəng vurublar. Amma mütləq bu sualları soruş. Əsas suallar da hansılardır? Sonra görməklə bağlı problem yarana bilərmi? İlk hamını bu maraqlandırır. Və yaxud da ki, Mənzura xanım indi soruşur ki, Nane, bəyənməsən sonra dəyişə bilərsən mi? Bilmirəm cavabını, doktor deyəcək. Sabah ümumiyyətlə maraqlı, çox maraqlı verişimiz var. Çox yaraşır sizə. Çox sağ olun. Çox insanlar çox sözlər deyirdilər. Yaxından gəlib baxdıqca bilməzdim ki, bu qədər gözəl görsənəsiz. Təşəkkür edirəm. Üzün bu qədər incə, çox, bu qədər şirin. Çox Allah sağ olun, sən bilirsən ki, mən bilirəm. Belə danışmıram da, yəni nəyi var onu bilirəm. Bəli, o təsirat fərqli olur. Çox. Çox sağ olun. Və doktorumuzun ümumiyyətlə bir çox əməliyyatları icra edirəm. Çəplik haqqında bir dənə onu deyim ki, çəplik tam tikişsiz və doktor nəzarəti altında aparılır və nəticələr mükəmməl olur. Çünki çəplik mövzusu bu çox aktual mövzulardan biridir və həm tikişsiz deməli əməliyyat və Doktor Cahid Şahbazovun xüsusi nəzarəti, nəticə mükəmməl, göz önündədir. Və şəkərli diabetdən əziyyətdən, yəni şəkərli xəstələr deyək də, əziyyət çəkənlər gec qalmış xəstələrdə ümumiyyətlə şəkərli xəstələr müşahidəsində göz içi iynələr və lazer müalicəsi zəruridir. Və vitrektomiya əməliyyatı görmənin qorunmasında və körlüyün önlənməsində başlıca rol oynayır və mərkəzdə uzun illərdə müşahidə olunan şəkərli xəstələr var. Uyğun xəstələrdə lazer iynə və yaxud əməliyyat müalicəsi ilə qənaət bəxş görmə bəxş olunur və unutmayaq ki, şəkərli xəstələrdə əməliyyatla yanaşı həkim müşahidəsi önəmlidir. Mükəmməl nəticə göz önündədir. 050-805-15-15. İnşallah bunların hamısını danışacaq. İndi isə qısa reklam fasiləsinə bağlanırıq. Reklam fasiləsindən sonra isə davam edəcək.
Teşekkür ederim. Odlamı diyorsan da aktarma beni. Çok sevdim. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Ben dayanabilmiyorum. Ben sintizatörde Fariz Əhmədovdur. Tarda Əmirov Nadirdir. Qarmonda rəhbəri sahibdir. Nağarada Zahur İsaqovdur. Zahur hansı ritm idi o? Bir dənə göstər, zəhmət olmasa. Aha. Aha. Uydu da, ha? Ay, sağ ol. Ha. Başqa hansı versiyadır? Teşekkür ederim. Belki de hala yaxşı başlayıp canlıya keçek biz məncə. Ne oxuyacaksınız mən elə? Hə. Mikrofon var. Aha. Hə, mən canlı bəzən, Nanə xanım, elə insanlar olur ki, bu Bəli. Fani dünyanı unudurlar da. Aha. Mən bu bir sözlər var ki, inşallah istəyirəm ki, o sözlərlə bəzi insanlara ayıldım ki, yəni bu fani dünyaya çox inanmasınlar. Sənət aləmindəndir həmin o İsmail. Hər sənətdə də var. Sənətdə də var, belə insanlar da var ki, bəzən bu fani dünyada yaşadıqlarını unudurlar ki, həqiqətən də yəni ölüm var. Nə yəni, olur, adam, yəni unudurlar, nə olur? Bəzən çox haqsızlıqlar olur. Sizə qarşı. Ədalətsizlər olur. Tək mənə qarşı olmur, elə çox insanlara qarşı. İstər aşağı təbəqə olsun, orta təbəqə olsun. Biz bilirik də dünyada nələr baş verir. Amma yəni siz danışdınızsa əgər, siz öz payınıza düşəni danışın. Mən öz payım timsalından, mənim timsalımda çatdırmaq istəyirəm ki, yəni belə şeylər eləməsinlər, heç kim eləməsin. Sizə qarşı yaxşı konkret nə oldu ki, onu deyirsiniz ki, eləməsinlər. Sözlə adam oxşurur. Hə, olur da, indi bəzən elə şeylərlə rastlaşırsan ki, çox haqsızlıqlar məsələn. Olur, haqqa girmələr olur. Məsələn. Çox götürsün. Onlar hansı bence hayat dersi bir insanın. Sen bir şeyin halalığını verirsen ya vermirsen. Məsələn olur da her sahədə bu var. Məsələn mən. Həkimin də var. Mənim haqqımı itirəm. Məlimi də var. Mənim haqqımı itirəm. Məsələn mən. Bəli yox, haqq itirmək olmaz. Amma ola bilər elə bir şey. Mən tərəfdən olmaz. Hə, arzu. Kişi görməyən. İnsan çizsədə və hər şeyə inanıram. Ola bilər də yəni. Bilmirəm, deyirəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə saxla. Saxla bir dəqiqə. Yəni eləyər, deyirsən. Yox, sənə, mən söz danışmarsan. Yox, deyirəm, bir vaxt keçsin də, gələn verilişəcəm, baxaq görək vəziyyət nətər olur. Amma hiss eləmirsən də. Gələn verilişdə açıqlayacam hamısını. Gələn verilişdə. Elə şey eləyərsiniz siz. Təbii ki, bu zarafatdır. Mən inanmıram bu zarafatdır amma. Nəinki müəllimlərimin, Mənzurə xanım da birincisi, yəni mənə çox dəstək olan xanımlardan biridir. Hər zaman, yəni bu efirlərə Mənzurə xanım mənə əlimdə. Xanımlardan biridir, bir xanımdır. Yox, indi müəllimələr də olur, müəllim də olur. İndi adama çox şeylər öyrədirlər də, yəni. O baxımdan deyirəm, başqa yox. Yəni dəstəkçilərdən söhbət eləyirəm ki, yəni indi insana bəzən müəllimləri dəstək olur. Yanında dəstəkçi olan. Kimdir? Dəstəkçi aha, məndən başqa dəyək. Yox. Dəstəkçi var sənə. İndi Mənzurə xanımdır. Əvvəllər indi müəllimləri mən nəyisə öyrədiblər. Amma hə, hal-hazır ki vəziyyətdə. Muğam sinifindən danışır. Hə. Kimdir müəllimin? Mən müəllimim Respublikanın əməkdar artisti Səbuhu müəllim İbayevdir. Hə, salamlayırıq buradan. Hal-hazırda xan kəndidə dərsilir. Alqışlayırıq buradan. Uğurlar arzulayırıq. Biz də salamlayırıq Səbuhu müəllimin. Allah can sağlığı versin. Tarix anlar yaşayırıq. Tarixdir bu. Amma indi xanımlar da dediniz. Xanımların da dəstəkləyənlərin adını çəkin. Mənzurə Musayeva. Təbii ki, mənə hər zaman yanımda olan. Xanımlardan biridir dediniz ona görə. Yox. Xanım deyə qarşımda. Hə, bilirəm, bilirəm. Gördün necə? Dəstəkçilərdən olub elə bir şey. Amma yəni mənə hər zaman... İzləyicilərdən olub? Yox, dəstəkçi söhbət edirəm ki, dəstəkçilər olub. Amma yəni ki, Mənzurə xanım qədər mənə heç kim dəstək olmayıb. Yəni hal-hazır ki vəziyyətdə. İndi də bir oxuyaq inşallah biraz... Aha. Hamısını açıqlayacağım sən. Var hə mövzu? Bəli. Amma bütün... burada açıqlamalısan da. Burada mütləq, burada yaş. Deyəcəm indi. Thank you.
Dünyadan beşerli yapşan insan. Dünyadan beşerli yapşan insan. Yorma ellerini boştu bu dünya. Çoklar senin tek en ahtı yola. Çoklar senin tek en ahtı yola. Söyle ne geçti eline dünya. Var dövlet yığarsan alar elinden. Fürsat tapan kimi vurar belinden. Var dövlet yığarsan alar elinden. Fürsat tapan kimi vurar belinden. Ele ki bir söz çıkar dilinden. Ele ki bir söz çıkar dilinden. Efilan kimi çalar bu dünya. Çalar bu dünya. Dünyaya gelerken gülem olup mu? Gedenden besnice gülem olup mu? Bu hikmet, bu sırrı bilem olup mu? Belece yaşayıp sirdi bu dünyaya. Ezinem yer yemiş, bostan yemiş yer yemiş. Her şey insan yemiş, insanı da yer yemiş. Yıktım bu dünyanın malın devletin. Yıktım bu dünyanın malın devletin. 50 yaşındım yüzene kaldım. 50 yaşındım yüzene kaldım. Eyvah gitti yeni getirdi diş yedi. Eyvah gitti yeni getirdi diş yedi. Bahmandan sabah. Bahmandan sabah yüzene kaldı.
Evet, tamaşaçılar, baş sponsorumuz Kontakt.com hakkında size maraqlı informasiyanı çatırmaq istəyirəm. Belə ki, Kontakt hissəli alış şərtlərini dəyişdi. Və indi indirimli qiyməti hissə ödəyə bilərsiniz. İstədiyiniz məhsulun nağd alışda 50%-lik indirimli alın. Düz 24 aydək bölüb hissəli ödəyin. Özü də faizsiz. Və qeyd edək ki, təklif oktyabrın 31-nə qədər keçərlidir. Sonda isə Kontaktın şeş qoşasına qoşulub sürprizdən mənzil aparmaq şansınız da olacaq. Daha ətraflı ulduz 60-60 və kontakt.az saytına müraciət edə bilərsiniz. Ovqat isə xüsusi sponsorumuzdur. Ovqat qalvasalarının 150-dən çox çeşidi var. Evə gəldiniz, siz bir zamanda nəsə hazırlamaq istəyirsiniz, soba növünə müraciət edin. Dadı çox gözəldir və xüsusi olaraq onu söyləyim ki, yerli ilerikdən gələn xammaldan hazırlanan məhsuldur. Tərkibində heç bir qatqı yoxdur və steril şəraitdə hazırlanıb, yalnız kəriyağından istifadə olunub, halal süfrənində bəzəyidir. Və savadlı peşəkar həkimimiz Cahit Şahbazov, oftalmologiya belə deyək də sahəsi ilə bağlı nə kimi müasir əməliyyatlar varsa hamısını həyata keçirir. Və mən indi ən aktual mövzulardan birinə toxunmaq istəyirəm. Belə ki, mirvari soyu, yəni katarakt əməliyyatı sadəcə bulanıq bilinin çıxarılması ilə kifayətlənmir. Və Cahit Şahbazov mərkəzində pasiyentlərin mükəmməl uzaq və yaxın görməni təmin etmək üçün dünyada mövcud olan müasir linzalar ilə əməliyyat həyata keçirir. Uzaq, yaxın məsafədə zəif görməni və astigmat nömrələri də artıq mirvari soyu əməliyyatı zamanında bir neçə dəqiqə ərzində müalicə etmək mümkündür. Mirvari soyu əməliyyatından bir gün sonra əksər pasiyentlər normal həyata geri dönə bilirlər və mərkəzdə eyni zamanda yenilikdən qurtulmaq üçün də lazer əməliyyatına uyğun gəlməyən pasiyentlərdə dünyanın son texnologiyası hesab edilən ASR gözüçü linza əməliyyatı ilə istənilən mənfi və müsbət nömrələri, hətta mənfi 20-yədək nömrələr də var ki, astigmatları silmək mümkündür, mükəmməl görməyə də qovuşdurmaq mümkündür. 050-805-15-15 nömrəsi əlaqə nömrəsidir. Bir daha anons edim. Doktor Cahit Şahbazov sabah qonağımızdır. Bilirəm ki, ətraflı danışacağıq, amma bugün belə deyək də, ən aktual mövzu mən düşünürəm plak əməliyyatıdır, göz rəngini dəyişdirməsi əməliyyatı. Yenə deyəcəm, ağlımın belə ucundan da keçməz ki, nə vaxtsa mən gözümün rəngini dəyişərəm, amma qarşımda bu qədər peşəkar, işini bilən, savadlı bir həkim olduğunda heç inanın ki, sual plan olmayıb, inanın səmimiyyətimə. Bir həkim ki, mən artıq bilirdim ki, necə keçir o proseduram, prosesi və əməliyyat və razılaşdım, məmnunam, xoşbəxtəm, görməklə bağlı heç bir problem yoxdur. Mən öz payıma olanı danışıram. Bu qədər. Və hörmətli tamaşaçılar, mən istərdim ki, geyimə görə Red Club-a təşəkkürümü bildirim. Red Club, çox sağ olun, salamlayıram buradan sizi. Və sonra Hüseyin imzası, sonra sən desi xəttin, sənin make-up-ın, yəni Suru Hüseyin imzası seçilir, sevilir. Bugün ən belə deyək də, öndə gedən isimlərin arasında adın sadalanır, sənin çox, yəni çox istəyirəm, çünki həm peşəkarsan, həm də belə deyək də, bambaşqa bir öz yaradıcı dünyam var və sənlə çalışmaq həqiqətən böyük bir zövqdür. Və saça görə bizim istedadlı Kamilə Məlikzadəyə çox sağ ol deyirəm. Kamilə, çox sağ ol. Ürkər xanım, demək, bilirəm ki, bir ayağınız burada, bir ayağınız xaricdədir və həmişə də belə olub. Ümumiyyətlə, sənət aləmindən də bir çox insanlarla Mənzurə xanım da dedi, artıq çalışmışsınız, odakı gözəlik salonunuz olub, onlarla daima təmaslı olmuşsunuz. Amma artıq bu sferaya qədəmlərinizi qoymuşsunuz, 3 ildə ifa edirsiniz, deyirsiniz. Nə dəyişdi əvvəlki təəssüratlarınızla, artıq onların arasında olduğunuz təəssüratla? Necə fikirlərinizlə, bəlkə davranışlarda nə hiss elədiniz? Siz gözəl bildirdiniz ki, bəli, mən xaricdə yaşayıram, Azərbaycanda çox zaman olmuram. Bəli, biznes woman idim, yəni işləyirdim, hal-hazırda da işlərimi yenə də davam elətdiririm. Bu mənim öz içərisində, yəni uşaqlıqdan bəri hobbidir, oxumaq, uşaqlıqda keçirdim güzgün qarşısına ki, amma mən də müğənni olacağım. Atam düzdür, buna çox qarşıydı ki, yox, olmaz. Müəyyən yaşdan sonra artıq mən buna qarışmayacağım, həyat yoldaşım buna qərar verə. Elə bir zaman gəldi ki, nə ata, nə həyat yoldaşı, elə özüm öz qərarımı verdim. Başladım oxumağa və özümü də, yəni belə deyim də, çox xoşbəxt edirəm. Mahnı oxuyarkən, düzdür, məclislərə falan, şov proqramlara çox az gedirəm, çünki Azərbaycanda olmadığım üçün bunları etmirəm. Dubai'da yaşadığım üçün orada Expo var, bilirsiniz də, yəqin ki, il ərzində olur. Expo'da Azərbaycanı təmsil edirəm. Bəli, Fransada... O dediniz gözəllik məsələləri ilə bağlı mı? Onlar olur orada, yox. Expo'da sadəcə özüm çıxış edirəm. Bəli. Mən Fransada da biz olduq, Parisdə türklərin konsertləri idi qardaş ölkəmizin. Onların da, məsəl üçün, konsertinin açılışı üçün mənə dəvət eləmişlər, getdim o vaxt, bəli. Müəyyən dövlət tədbirlərində çıxışlarımız olur, Mənzurə xanımın da
dəfələrlə olub ki, bərabər olmuşuq. Aydındır. Amma təəssüratlarınızda nə kimi dəyişiklik oldu? Hobbi kimi də olsa belə ifa edir. Çox xoş. Yəni belə özümü burada çox xoşbəxt hiss edirəm. Elə bil ki, ruhumu qidalandırıram. Ruhum belə özü üçün tətil eləyir. Aydındır. Çox maraqlıdır əslində. Hə, Mənzurə xan, təbii ki, yaradıcılıq insanın canında olmazsa bunu hissəsiz alınmaz. O yaradıcı insanların məktəbdə də yəqin ki, o olub sizdə. Ya rəqs etmisiniz, ya oxumusunuz, nəsə olub 100%. Çünki canında var. Var da, yəni bildiniz nə deməsəm, heç səhnə adamları var da, yəni bu səhnə adamı deyil və istəmirdi heç bir zaman. Amma insanın canında olanda istəyirdi o yaradıcılıqla bağlı nəsə etsin və xanımlarımız da əksər hallarda bu özünü göstərir. Kimisində nəğməsində, kimsə xalça toxuyur, kimsə rəsim çəkir. Yəni bu insanın ruh halıdır və əgər bu sizi xoşbəxt edirsə, heç maddi baxımdan da düşündüm ki, siz baxmırsınız da bu məsələ belə. Siz nəğmənizi ifa edin, mən danışdıqca danışıram. Suallarım var hələ. Gəlin oxuyun, sonra birdən vaxtımız qalmasın. Gəlin. Nə olacaq mahnı? 1 2 3 Elçin Məhərrəmov bəstəkardan bir gözəl layihəmizdir. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirəm. Siz ifa elədikcə biz Mənzurə xanımla orada söhbət elədik. Deyirik ki, yaxşıdır da özünüzə ürəyiniz istəyir, mahnı alırsınız, öz artıq büdcənizdən də. Yəni, bəli. Özünüz özünüzü dolandırırsınız və yəni bu sahədə ən çox, belə deyək də... Güclü xanım. Bəli, belə deyək də ehtiyac əvvəllər daha çox idi da, hə? Belə, sponsor falan Mənzurə xanım da həmişə öz sponsor olub. Yox, bu barədə elə bir dəstəkçim ehtiyacım yoxdur, çünki özüm artıq öz ayaqlarım üzərində dayanıram. Artıq bu illərdir ki, mən iş xanımı kimi tanıram. Həm istəyir Birləşmiş Ərəb Əmirliklərində olsun, həm də Azərbaycanda. Mənzurə xanım da bayaqlar bildirdi kimi, gözəllik mərkəzlərimdə də olub, başqa obyektlərimizdə də olub, təşəkkürümü bildirirəm özünə.
Belə, yəni çalışırıq. Əgər mən bugün iş görürəmsə, bu yorğunluq olursa, hı-hı, bu stresi yaşayıramsa, hı-hı, mən özümü nə cür belə, ruhumu nə cür belə rahatlandırmalıyım, qidalandırmalıyım. Bu da bunun üçün də nə qədər belə deyək də maddiyyat lazımdırsa verməyə mən hazıram ki, mən bununla rahatlana bileyim, mən bununla fikirlərimi başımdan ata bileyim, stresi azaldım. Çünki stres azaldıqca işə daha çox yönəlirəm daha sonra. Ha, o da aydındır. Bir tanışım var, o da Amerikada yaşayır, mən çox yaxın bir insandır. Artıq haradasa bir müəyyən yaşı vardı, yaşı dolu, biraz yaşlı. Həyatı alınmamışdı və həyatını yoldaşı uzun illər belə deyək də ona xəyanət edib, o da özü belə də maraqlı bir hekayəsi var, bir gün özü gələndə danışar. Həkimdir, özü klinikası falan var orada. O da elə sən kimi söylə, dedim, axı sən niyə oxursan, hər şey var, yəni Amerikada yaşır uzun illərdir və hər şey. Və o dedi ki, belə sizin kimi, dedi, mən elə biləm ki, sanki indi yaşamağa başlamışam, görürsəm, Əzra, yəni səhnə insanı xoşbəxt edir də, yəni istər-istəməz biz onu təşəkkür edirik ki, xanım, çox sağ olun. Harada xoşbəxt sənsə orada ol. Harada xoşbəxt sənsə orada ol. Xoşbəxt nə edirsə. Azu, səni bəlkə 20 il yaxında tanıyıram. Gözümüzün önündə bir maraqlı bir hamımız bir-birimizi yaxşı tanıyırıq. O bizi bir-birimizə tanıtmağa ehtiyac yoxdur. İlk gün Əli Mənzuru xanımı da mən 20 ildir sizi tanıyırım. Təbii ki, siz uzun illərdir Azərbaycan səhnəsində. Amma efirə çıxdığım ilk gündən sizi tanıyırım. Həmişə bizim qonağımız olmuşsunuz. Həmişə Mənzuru xanım özü çox cəsarətlidir, bütün layihələrə də gəlirdi. Yəni ən qalmaqalı xalq paradımda belə iki dəfə olmuşsunuz. Sənin həyatında nə baş verir? Ailə həyatı haqqında sən o açıqlamanı etdik, söylədik. İndi təbii ki, həmişə ailə həyatı quran insandan ikinci sual nə olur bilirsən də? Övladım var. Əlbəttə həmişə o sual, o mütləq olur da, yəni o, yəni var mı yoxsa olacaq belə bir planın var mı? Yox, hələ bu barədə düşünmürəm. Çünki vaxtımı sənətimə ayırmışam. Çalışıram ki, sənətimdə gözəl irəliləyişlər edim. Yeni-yeni mahnılar hazırlayırıq. Yeni gözəl bir duetimiz olacaq inşallah bu yaxınlarda. Aha, inşallah, uğurlu olsun. Bu layihələr üzərində çalışıram. Yəni, ailəm və sənətim. Aydındır. Amma övlad hələ düşünmürəm. İnşallah, yəni hər bir qadının arzusudur övlad olmağı. İnşallah mənə də qismət olar bir gün. İnşallah, inşallah. Allah nəsib etsin. Ən xeyirlisi nə varsa onu. Allah arzusunda olan hər kəsə nəsib etsin. Və bu yaxınlarda son artıq 2 dəqiqəmiz qalıb. İstərdim, sosial şəbəkədə, o toyda, haradasan yaxınlaşıb səninlə şəkil? Həmin mövzuya mən bir aydınlıq gətirmək istəyirəm. Həmin gün menecerimlə mən yarım saatlıq bir çıxışımız var idi, məclisimiz var idi. Oradan çıxanda menecerim dedi ki, dur videoya çəkim səni. Elə həmin vaxt bir nəfər yaxınlaşdı, elə oradan çıxanlardan birisi ki, bəs onlar şəkil çəkdirmək. Mən də normal bir şəkildə belə gülərək, deyim, əlbəttə ki, buyurun. Və orada, məsələn, başa düşürəm, rəsim çəkdirmək olar, şəkil çəkdirmək olar, amma yəni, yaxınlaşmaq forması da var. Əlini belə atır və tutmağa çalışır və həmin anda mən istər-istəməz özümün asılı olmayan refleks, reaksiya verdim və əlini belə vurdum. Və sosial şəbəkədə bunu paylaşdılar. Orada o qədər rəylər yazılmışdı ki, o qədər mənfi rəylər yazılmışdı ki, yəni insanlar bu qədərmi qəlbi qaradı, ilahi, mən bunu, mən anlaya bilmirəm də bu şeyi. Yəni orada həmin anda mən o reaksiya verdim, orada da bitdi. Yəni, çoxsa deyir ki, ay qurmadı, ay nə bilmək, yox, orada qurmalı heç bir şey yoxdur. O... Əslində, bu çox aktual bir mövzudur, bir verilişi mövzudur. Mənzura xanımda mən düşünürəm ki, bu mövzuyla bağlı da deyəcəklər var. Toyda da olur ki, görürsən ki, çox təmas istəyirlər qursunlar. Nəsən, bu sənə üçün çağırmışsan, toyuna aydın məsələdir. Yəni, amma sakitcə qədər özün... şəkil çəkdirmək də onlarda mütləq bəli, aydın məsələdir, mən tamamilə başa düşdüm sənə nə demək istəyirsən. Bəli. İndi sən deyirsən ki, belə yazılır, mən düşünürəm ki, səni dəstəkləyənlər də az olmayıblar. Əlbəttə ki, dəstəkləyənlər də var. Yəni, bəli. Və bir şey var ki, o mənfi rəylərini yazanların çoxsu xanımdır. Yəni, bu qədər mi xanım tərbiyəsiz? Çoxu mən də baxmıram, sadəcə olaraq baxıram, görüm nə yazırlar da, nə cür reaksiya verəcəklər, amma pis rəy yazanların çoxsu xanımlardır. Mən bir məqama toxunum, əksər mən bunu son dönəmdə başa düşmüşəm də, yəni nəzarət edirəm, sabah vaxtda danışacağım.
Sifarişli səhifələrdir. Bu belə fake səhifələrdir də. Yəni sizə də yəqin ki təkliflər gəlib ki, istəyirsiniz əgər sizin həmin o səhifəyə kimsə ödəmə edir, həmin andaca istəyirsən yaxşı rəy yazırlar, bir-birinin ardınca bir 100 yaxşı rəy də yazıla bilər. Bir-birinin ardınca mən onu eşidəndə dəhşət. Baxırsan normal bir səhifədir. Elə bilirsən ki realdır. Amma sən demə heç bu səhifənin heç birisi yoxdur. Odur ki, nəysə bu mövzuyla bağlı bir gün danışacağıq. Gələn qonaqların hamısına təşəkkür edirik. Ülkə xanım, sizə uğurları diləyirəm. Bilirəm ki, gedəcəksiniz sabahlar. Yolunuz açıq olsun. Arzu, sənə də xoşbəxtlik diləyirəm. Məzər xanım, sizin də duetiniz uğurlu olsun. Gələn dəfə danışacaqsınız amma. Qısa biz bir danışdıq indi, amma gələn dəfə ətraflı danışarıq. Musiqiçilərə təşəkkürlər. Sağ olun.